Əsrə bərabər 18 ilin zirvəsində torpaqlarımızın azad olunması, ərazi bütövlüyümüzün bərpası ilə nəticələnən vətən müharibəsi dayanıb. Bu fikirlər Azərbaycan son 18 ildə adlı tədbirdə səsləndirilib. Tədbirdə Prezident İlham Əliyevin 18 illik fəaliyyətinə həsr edilən video çarx nümayiş etdirilib. Çıxış edənlər bildiriblər ki, son illər Azərbaycan bütün sahələrdə, xüsusilə də dövlət idarəçiliyində uğurlar əldə edib. Ölkəmizin sosial-iqtisadi nailiyyətləri göz qabağındadır. Öz gündəlik həyatında bu dinamik inkişafı hiss edən hər bir vətəndaş mövcud siyasi kursu dəstəkləyir. Tədbirdə bir qrup fəal partiya üzvünə diplom və hədiyyələr təqdim edilib.